son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Ermənilər Nikol Paşinyanın başnazir postunda qalmasını istəmir. Yeni Sabah xəbər verir ki, cəmiyyətin bütün təbəqələrindən Paşinyana qarşı etirazlar var. Jurnalist Azər Babayan yazır, başqa cür alınmır. Uzun və çətin danışıqlar başlayır. Təsəvvür edin ki, İlham Əliyev və Paşinyan olduğu danışıqlara baxırsınız. Sizə çox ağır gələcək. Çünki həmin an İlham Əliyevin dediyi nə oldu Paşinyan? Hanı sənin statusun, yoxdur sənin statusunu xatırlayarsınız. Yadınızdadır, danışıqlar aparmağa yəni adam lazımdır. İlham Əliyevin istehza ilə danışmadığı adam lazımdır. Koronavirus pandemiyasından ən çox təsirlənən ölkələrdən olan Rusiyada yoluxma və ölüm sayının sürətlə atdığı bir məqamda ölkə prezidenti Vladimir Putin bugün neft-qaz məsələlərinə dair keçirdiyi video konferans şəklində müşavirə zamanı öskürək tutması narahatlıq yaradıb. OX24 xəbər verir ki, öskürək səbəbindən Vladimir Putinin çıxışı tez-tez kəsilib. Buna görə də onun koronavirusa yoluxub-yoluxmadığı maraq doğurub. Nəticədə Kreml açıqlama vermək məcburiyyətində qalıb və dövlət başçısının koronavirusa yoluxduğu iddiasını təkzid edib. Ermənistan ordusu Azərbaycan Silahlı Qüvvələrinin Türkiyənin bayraqları daxil olmaqla döyüşlərdə istifadə etdiyi pilotsuz uçuş aparatlarına qarşı Poli-21 elektron döyüş texnikasından istifadə edib. OX24 xəbər verir ki, bunu Ermənistan Silahlı Qüvvələrinin sabiq baş qərargah rəisi Movses Akopyan açıqlayıb. Onun sözlərinə görə, bu texnika cəmi 5 gün fuarların fəaliyyətini məhdudlaşdırmağı bacarıb. Daha sonra bu elektron müharibə vasitələri də yararsızlaşıb. Sabiq rəis qeyd edib ki, əvvəllər planlaşdırılan tor hava hücumundan müdafiə raket sisteminin 2 əlavə bölməsi alınsaydı, Qarabağ səması daha çox qorunacaqdı. Ancaq səlahiyyətlilər bu pulu qarşı durmada heç bir rolu olmayan Su-30 qırıcılarını almaq üçün istifadə etməyə qərar verib. Rusiya Qarabağdakı vəziyyətin nizamlanmasına dair 3 ölkə lideri arasında imzalanan bəyanatın şərtlərinin icrasında durğunluq, bəzən isə şərtlərin yerinə getirilməsində təhrif hallarını sezir. Axaras xəbər verir ki, bu sözləri Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zakharova ötən gün keçirilən brifinqdə deyib. Zakharova həmçinin qərb ölkələrinin bəyanata barədə verdikləri reaksiyanın onlardan təəccüb doğurduğunu bildirib. Biz qərb ölkələrindən bəyanatın müddəalarının yerinə yetirilməsinə mani ola biləcək reaksiyalar görürük. Siz nədən çəkirsiniz axı? Cəmi bir ay əvvəl bütün dünya Qarabağda qarşı durmaların dayanmasını arzulayırdı. Səbirsizliklə gözlənilən bu atəşkəs indi həyata keçirildi, o davam edir və dəstəklənir. Biz qərbdən görməyə alışdığımız geniş miqyaslı reaksiyanı bu mövzuda görə bilmirik. Amma bilirik ki, onlar özlərinə məxsus şəkildə böyük formatlı reaksiya verəndə bu hamı tərəfindən eşidiləcək. Erməni silahlı qüvvələri Azərbaycan işğal olunmuş ərazilərini tərk edərkən əsas obyektləri, elektrik xətlərini, su ehtiyatlarını, habelə qəbristanlıqları minalayıblar. OX24 xəbər verir ki, bu barədə ANAMA direktoru Qəzənfər Əhmədov məlumat verib. O bildirib ki, döyüş sahələri ərazinin patlanmamış hərbi sursatlarından təmizləmək üçün 5-6 il, minalardan təmizləmək üçün isə 10-13 ilə qədər vaxt lazımdır. Türkiyəli müşahidəçilər bir neçə gün ərzində Azərbaycana göndəriləcək. Publikas xəbər verir ki, bu barədə TRT Haber diplomatik mənbələrinə istinadən məlumat yayıb. Bildirilir ki, Türkiyə və Rusiyadan olan müşahidəçilərin Qarabağdakı atəşkəs nəzarət vəzifəsinin detalları da bir neçə gün ərzində bəlli olacaq. Bundan dərhal sonra Türkiyəli müşahidəçilər monitoring mərkəzi üçün Azərbaycana gələcək.
yerini Azərbaycanın müəyyən edəcəyi ortak monitoring mərkəzi ən müasir texnologiyalarla təchiz olunacaq. Türkiyə və Rusiya müşahidəçiləri ateş gəz pozuntularını qeydə alacaqlar. Mərkəz vacib funksiyaları yerinə yetirəcək. Bu mərkəzdə ateş gəz pozuntuları yoxlanılacaq, pozuntular barədə məlumat qeydə alınacaq. Pozuntalı olarsa, lazımı tədbirlər görüləcək. Bölgədə pilotsuz uçuş aparatları da xidmət göstərəcək. Bakının Nəsimi rayonunda 36 yaşlı şəxsin özünü AA seriyalı maşının yanında güllələyərək öldürməsi barədə məlumat vermişdi. Oxu24 xəbər verir ki, Mediapostun məlumatına görə intihar edən şəxs Ramil Al-Məmmədoğlu Əliyev evli olduğu halda məşhur ifaçıların birinin qızı ilə gizli sevgi münasibəti yaşayırmış. Onun sevgilisinə məşhur yaşayış komplekslərinin birində ev aldığı da deyilir. İddialara görə intihar edən şəxsin sahib olduğu Kəlam tikinti şirkəti ona qaynatası tərəfindən hədiyə edilib. Bu münasibətlərdən xəbər tutan Ramil Əliyevin qaynatası onun əlindən bütün var dövlətini, həmsinin sevgilisinə verdiyi evi də alıb. Qonşuların verdiyi məlumata görə isə Ramil Əliyev intihar etdiyi binanın 12-ci mərtəbəsində məşuqə ilə birlikdə yaşamaq üçün ev tutub. Həyat yoldaşı və anası onun sevgilisi ilə birlikdə həmin evdə tutmasından sonra həyətə düşərək intihar etdiyi iddia edilir. İkinci Qarabağ savaşında Azərbaycana qarşı İskəndər raketlərindən də istifadə edildiyini deyən Ermənistanın baş qərargahının keçmiş rəhbəri General Polkovnik Movses Akopyan Ermənistanın xüsusi istintaq xidmətinə çağırılıb. Axaras xəbər verir ki, bu barədə Akopyan erməni mətbuatında açıqlamasında deyib. Akopyan bugünkü mətbuat konferansında verdiyi açıqlamalarla bağlı izah vermək üçün xüsusi istintaq xidmətinə çağırıldığını deyib. Qeyd edək ki, Akopyan bugün açıqlamasında 2-ci Qarabağ savaşında Azərbaycana qarşı İskəndər raketlərindən də istifadə edildiyini etiraf edib. Onunla belə raketlərin nə zaman və hansı nöqtəyə atıldığını açıqlamayıb. Qarabağ məsələsinə dair imzalanmış üç tərəfli sənəd Ermənistan parlamentində təsdiqlənməyib, üstəlik Ermənistan üçün çoxsaylı problemlər yaradır. Bu sənədə görə güzəşdə gedirik, Mehri ərazisi ilə Azərbaycana nəqliyyat əlaqəsi təmin edirik. Bu sadəcə ayıbdır. Konkretas xəbər verir ki, bunu işıqlı Ermənistan fraksiyasının rəhbəri Edmund Makuryan ötən gün keçirdiyi brifinqdə söyləyib. Onun sözlərinə görə, bu cür biabırçılıq sənədi imzalayan başnazir Nikol Paşinyan Ermənistanın maraqlarını nəzərə almayıb. Ötən gün Ağdərənin 7 kəndinə Azərbaycana verildi. Bu məsələni müzakirə edib həll etmək mümkün idi mi? Bəlkə də bəli, mümkün idi. Amma ölkəni belə bir vəziyyətə gətirən bir başnazirimiz var. Bu sabitliyi pozan amildir və məğlubiyyətin simvoludur. İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif Bakıya səfərə gələcək. Axaras xəbər verir ki, bu barədə İranın Xarici İşlər Nazirliyinin sözçüsü Səid Xədib Sadə TV-dir hesabında məlumat verib. O qeyd edib ki, səfər noyabrın 23-24-də baş tutacaq və Zərif Azərbaycanla yanaşı Rusiyanı da ziyarət edəcək. İranlı diplomatın Qarabağla bağlı müzakirələr aparacağı bildirilib. Ötən gün 11 oktyabr 2020-ci il tarixində Ermənistan silahlı qüvvələrinin Gəncənin raketi atəşinə tutması nəticəsində hər iki valideyni itirən Nilay Əliyevanın doğum günü idi. 12 yaşı tamam oldu. Baku WS-in bölgə müxbirinin verdiyi məlumata görə bu münasibətlə Gəncə şəhər icra hakimiyyətinin rəsmiləri Nilayın yaşadığı ünvanda olub, onun ad günü münasibəti ilə təbrik ediblər. Gəncə şəhər icra hakimiyyətinin birinci müavini Səməd Tomiyev balaca Nilaya şəhər rəhbəri Niyazi Bayramovun təbriklərini çatdırıb, ona doğum günü hədiyyələrini təqdim edib. Nilaya uzun mənalı və sağlıqlı ömür arzulayan Səməd Tomiyev bildirib ki, erməni təcavüzü nəticəsində valideynlərini itirmiş uşaq və yeniyetmələr dövlət
Cəmiyyətin diqqət və qayğısı ilə əhatə olunublar və daim bu dəstəyi öz üzərlərində hiss edəcəklər. Şəhər rəsmiləri 2-ci Qarabağ müharibəsində şəhid olan Azərbaycan ordusunun hərbi qulluqçusu Cavadov Canlar Aqiloğlunun ailəsinə də baş çəkiblər. Səməd Tomiyev ailənin mənzil məişət şəraitinin yaxşılaşdırılması istiqamətində görülən işlərlə tanış olub. Belə ki, Gəncə şəhər icra hakimiyyətinin təşəbbüsünə qoşulan Gəncəli iş adamının dəstəyi ilə ailənin yaşadığı ev təmir edilib. Ailə üzvləri ilə söhbət edən rəsmilər onların problemləri ilə də maraqlanıb, şəhidin övladlarına hədiyyələr təqdim ediblər. Qeyd edək ki, Cavadov Canlar Aqiloğlu özündən sonra 5 övlad yadigar qoyub.